Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Nebine Muhammedin ve ala alihi ve ashabi ecmain emma ba'du. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Muhterem ve değerli kardeşler. Allah subhanahu ta'ala meclisimize bereket versin. Bizi bu meclisten günahlarımız bağışlanmış Allah şan kullardan eylesin. Ve bildiğiniz gibi tövsiye aydınlığı. Allah'tan korkma. Çünkü Allah'tan korkma bütün feyirlerin açarıdır. Təqva tövsiyyəsi. Allah'tan korkma insanı həm dünyada ucaldır və həmçin ahirətdə ucaldır. Və həmçin, qardaşlar, müsəlman Allah'ın ona verdiği ömürdən layiqli istifadə eləməli. Vaxt. Yəni onu sən ən çox ömrünü çalışmalısan, Allaha sərf eləyəsən. Vaxtını Allaha sərf elə. Və çalış ən çox üstünlük verdiyi məsələlər zikir olsun. Allahı zikir etmək. Allahı zikir etmək də ümumiyyətdir. Yəni, sən Quran-ı Kərim oxuyaraq da zikir eləyə bilərsən. Əlhamdülillah, biz belə Allah və Rəsulundan danışırıq, Allahı zikr edirik, elm almaq, elm vermək və s. Və həmçinin ümumən Quran və sünnədə gələn zikirləri etmək. Allah subhanahu taala Quran-ı Kərimdə buyurur ki, Ya eyyuhəlləzinə əmən uzkurullaha zikran kəthira. Ey iman gətirənlər, Allahı zikr edin, özü çoxlu. Yəni, iman əhlinə Allah subhanahu taala xitab edir ki, ey iman gətirənlər, Allahı zikr edin, özə necə? Çoxlu zikr edin. Həmçinin başqa ayda Allah subhanahu taala buyurur ki, Ya eyyuhəlləzinə əmənu, izə laqitun fiyətən, fəthbətu və zkurullaha kəthirən, ləalləkum tuflihun. Ey iman gətirənlər, yenə müminləri xitab edir Allah subhanahu taala iman əhəlinə. Deyir ki, əgər hər hansı bir kafirlərdən qarşılaşsaq, Allahı çoxlu zikr edin. Möhkəm olun və Allahı çoxlu zikr edin ki, bəlkə nədir? Nicət tapasız. Və həmçinin başqa ayda Allah subhanahu taala buyurur ki, وَذَّاكِرِينَ اللّٰهَ كَثِيرًا وَالذَّاكِرَاتِ اَعَدَّ اللّٰهَ لَهُمْ مَغْفِرَةً وَأَجْرًا عَظِيمًا اَعَدَّ اللّٰهُ مَغْفِرَةً Və əcrən azimə. Allah subhanətə alanın çoxlu zikr eləyən kişilər və qadınlara Allah subhanətə alə vəd verir. Nə vəd verir? Bağışlanma vədi verir. Bu da bütün möminlərin hədəfidir. Arzusudur ki, Allah onu bağışlasın. Allah ona rəhm etsin. Allah subhanətə alə kimə bağışlayarsa, rəhm eləyərsə, onu cənnətə daxil eləyər. Və həmçinin məğfirətən və əcrən azimə. Bağışlanmaqdan sonra isə Allah subhanahu taala buyurur ki, və ona böyük əcir verər, əzəmətli əcir verər. Kimlərə? Allahı çoxlu zikr eləyən kişilərə və həmçinin Allahı çoxlu zikr eləyən qadınlara. Müsəlman gərək bu məsələlərə fikir versin. Allahı daha çox zikr eləməlisən. Lakin çox təəssüflər olsun ki, bugün bir çox müsəlmanların halımız belədir ki, insanların zikri daha çox alıb. Nəinki Allahı zikr eləmək. Allahdan çox insanlar zikr edirlər. Bu da böyük bəladır. İnsanlar çox zikr eləyənlər həlak olar. Allahı zikr eləmək isə insanı xoşbəxtlik aparır. Məğfirətə aparır. Allahı zikr etmək insanı ucaldır. Həm dünyada və həmçinin ahirətdə və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, hədistə Mən istayqaza minəl-leyli və ayqaza imraətəhu və sallə rəqətəyni cəmiyən kutibə minəl-zəkirinə Allahı kəthirən və zəkirat. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki,
Kim gecə qalxar, qalxarsa namaz qılmağa. Və həmsin öz qadını da qaldırar. Həm özü qalxar və həmsin öz həyat yoldaşını da qaldırar. İki rükət namaz qılarlarsa, artıq Allah subhanahu taalanı onları nədir? Allahı çox zikr eləyən kişilərdən və çox zikr eləyən qadınlardan yazar. Kim gecə qalxar, həyat yoldaşını qaldırar, hətta başqa hədisə gələrsə, qalxmazsa onun üzərinə suç eləyər. İki rükət namaz qılarlarsa, onlara nədir? Sanki Allah subhanahu taala nə yazar? Allahı çox zikr eləyən kişilərdən və çox zikr eləyən qadınlardan yazılar. Ona görə həmçün bu hədis də yəni Allahı zikr etməyin fəzilətinə dəlalət eləyir. Və ilk olaraq da qeyd elədik ki, Allah subhanahu taalanı çox zikr edən insanları Allah subhanahu taala bağışlayır və böyük əcr verir. Savaş dilini zikir eləsin. Çünki zikir, qardaşlar, insanın bağışlanmağı üçün böyük səbəblərdəndir. İnsanın dərəcəsini qaldırmaq üçün böyük səbəblərdəndir. Həmçinin insan Allah subhanahu taala dostu olur. Çox zikir eləyəndə Allahın dostu olur. Allahın dostları yalnız Allahı çox zikir eləyir. Və həmçinin təqva əhlinin sifətindəndir. Allahı zikr edib unutmamaq. Ona görə Qudüsi hədisdə gəlir ki, Musa əleyhissalam Allah subhanahu taala suallar verir. Onlardan da biri olur ki, hansı qulun ən çox Allahdan qorxandır, təqva əhlidir? Deyir, o kimsə ki, deyir, Allahı zikr eləyir və unutmur. Həmçinin Allahı çox zikr eləmək nifaqdan insanı uzaqlaşdırır. Çünki münafiqlər namazı səhlənkar qalxarlar və Allaha deyir, yalnız az zikir eləyərlər, çox az zikir eləyər. Həmçinin nifaq sifətinə insanı qoruyur. Ona görə müsəlman bu məsələyə fikir verməlidir. Həmçinin Allahı zikir eləmək, qardaşlar, Allahın sevgisinə gətirib çıxardır. Allah sevir Allahı zikir eləyən qullarını. Və həmçinin, qardaşlar, qulun Allaha qarşı olan sevgisini artırır. Həm Allahın qula qarşı və həmçində qulun Allaha qarşı olan sevgisini. Və həmçində Allah subhanahu taala onun vasitəsilə insanın günahlarını bağışlayır və pisliklərini silir. Və həmçinin qardaşlar Allah çox zikr edən insanların nəfsi rahat olur. Və ibadətdən ləzzət alır. Və həmçinin Allah subhanahu taala zikr edən qulların qəlbi rahat olur. Sinəsi genişlənir. Həmçinin düşmənə qarşı sabit eləyir. Necə hədisdə zikr elədik. Hansı bir kafir toplumla qarşı-qarşıya gəlsəz, sabit olun və çoxlu Allahı zikr eləyin. Hətta hədislərdə gəlir ki, sahabələr Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrlə döyüşə hazırlaşanda çoxlu zikr eləyərmiş. Hətta döyüş başlayana qədər Peyğəmbər sallallahu əleyhi və səlləm çoxlu dua eləyərmiş, çoxlu zikr eləyərmiş. Və zikr insanı düşməndən qorumaq üçün ən böyük nədir? Ən böyük səbəblərdən, ən böyük sədlərdən biri də Allahı zikr etmək. İstər insanlardan olan şeytan olsun, istər cinlərdən olan olsun. Həmsinin qardaşlar bütün pisliklərdən qoruyur. Adi götür səhər və axşam zikirləri. Elə zikirlər var ki, onu səhər deyəndə axşama qədər səni pisliklərdən qoruyur. Elə zikirlər var ki, axşam deyəndə səhərə qədər pisliklərdən qoruyur. Həmçinin qardaşlar, qəbir əzabından uzaqlaşdırır zikir. Zikir edən insan Allah subhanahu taala qəbir əzabından uzaqlaşdırır. Və həmçinin neyməti cəlb eləyir. Zikir eləmək, qardaşlar, neyməti cəlb eləyir və pisliyi uzaqlaşdırır. Həmçinin zikirin faydalarından insanın yaxşılıqlarını Allah bərəkət verir, artırır.
Və həmçinin zikir, qardaşlar, insanın qəm kədərini aradan qaldırır. Allahı çox zikir etmək. Və həmçinin, qardaşlar, zikirin faydalarından ruzini cəlb eləyir. Ruzini cəlb eləyir. Zikir böyük faydalardandır ruzini əldə eləmək üçün, bərəkətli olmaq üçün. Və həmçinin zikirin faydalarından rəhmətin inməsi. Allah spontan rəhmət edir qulla. Həmçinin qul rahatlaşır. Biz qısa toxunduq bu məsələlərə. Ona görə vaxtını faydalı şeylərdən keçir. Yəni, bu ən dəyərli vaxtının faydası insanlara sərf eləmə. Onsa insan az çalışır. Az savabın hali olur. Bir tərəfdən riya gəlir, təkəbülü gəlir, ucubu gəlir. Bir az savab iş görürsən, onu da başqasına vermə. İnsanı zikr eləyərək, qeybət eləyərək, böhtan ataraq. Təbii ki, biz danışmırıq bidət əhlindən. Elm və adillik üzərində danışılırsa, bidət əhlindən danışmaq qeybət sayılmır. O da təbii ki, bilənlər danışmalıdır. Hər adam yox. Kim nə gəldi, necə gəldi, olmaz danışmaq. Lakin biz danışırıq o qeybətdən ki, onlar həqiqi qeybətdir. Yəni, əqidədən, mənhəcdən bağlı deyil. Kimisə şəxsi həyatını müzakirə edirlər saatlardan, sən nə işinə qalır? Kimisə pulunu hesablayırlar. Sən neyiniyirsən, laf çox qazandı, az qazandı, baxalı maşını aldı, ucuz aldı, sənə nə? Nəsə xətası varsa, Quran və sünnə müxalif varsa, ged Allah üçün nəsiyyət elə özünə. Qolundan tut, Allah üçün nəsiyyət elə, deyim, əlhəmdə bu xeyir istəyir, nəsiyyət eləyir. Yoxsa orada danış, burada danış, nə verəcəklər sənə? Verəcəklər sənə. Qiyamət günü əgər halallıq almasan bu dünyada, öz savablarını verəcəksən, əgər savabların qutarsa, öz günahlarını sənə yükləyəcək. Orada artıq sən heç bir bəhanə yetirə bilməyəcəksən. Başqa savab da qazanma fürsəti olmayacaq. Heç kəs də öz savabını heç kəsə verməyəcək. Hətta oğul anasına, oğul anasına, ana oğluna, hər kəs qaçacaq səndən. Həmçinin xüsusən sən bilmirsən nə vaxt ölüm gəlir. Allah subhanahu taala Quran-ı Kərimdə buyurur ki: "Və cəət sakratul mut bil haqq." وأنت ذلك منه تحيد وأنت ذلك منه تحيد və ölüm bir hüşluğudur mütləq gələcəkdir və ey insan deyir o sənin uzaq qaçdığın bir şeydir yəni, mütləq gələcək və hər an gələ bilər qəflətən və sən bunu bildiyin halda başqalarına sənin vaxtın varmı ayrımağa Bundan böyük müsibət olar. Ona görə sələflər deyir, əgər deyir, sağlarımı vermiş olsaydın, düz, öz anama verərəm sağlarımı, düşmənlərimə yox. Sən elə bil, sən xeyr edirsən, ondan danışsan. Sevmədiyin adamdır, sağlarını yüklüyürsən. Elə bir sağ da yoxdur. Hansısa bir günah eləyir, ola bilsin, sən o günah eləməmsən, o günah qiyamət günü yükləyəcəksən. Ona görə qul haqqı ağırdır. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qula hər, şəhidə hər günaha bağışlanır. Yalnız qul haqlarından başqa. Allah öz haqlarını bağışlayır. Qul haqları bağışlanmır. Elə tövbələr var ki, onlar tövbədən, günahlar var ki, onlar tövbədən bağışlanır. Allahdan bağışlanma, dinləməkdən, Allaha qayıtmaqdan. Amma elə tövbə var ki, mütləq sənə Allah almazsan. Yəni, sənə lazım deyil insanlara zikr eləmək. Əlhəm də Quran və sünnə üzərində bazardan qədər həyatını yaşa. Həyatının çoxsunu Allaha sərf elə. O sənə həm dünyada, həm axirətdə xoşbaxt edəcək
Və həmçinin bu məsələni aləmdə tətbiq elə. İmkan vermə sənin həyat yoldaşın kimlərinsə sözünü evə gətirsin. Sən imkan verməməlisən. Sən evin kişisən, idarə eləyənisən. Sən bu şəraiti yaratmamalısan. Elə kişilər var ki, qadına qulaq asır belə. Filan kəs nə dedi, fəsməşan nə dedi, filan kəsin zövcəsi belə gedir, sən nəyinə qalır, nə işimə qalırsan? Olmaz belə. Və sən məsuliyyət daşıyırsan bununla. Uşaqlar da o cür tərbiyə olmazlar evdə. Həm də ailəni Allaha döndər, Allaha qaytar. Vaxtını, dəyərli vaxtını dəyərli şeylər sərf elə. Allah subhanahu taala bizə eşidib faydalı nəsin, bizi dinlə sabit eləsin. İnan doğrusunu Allah bilər. Və sallallahu aleyhi ve sellem alə nəbiyyina Muhammed və alə alihi və sahbihi ecmaîn.